Herkese salam dostlar. Sarah Gaming kanalımızın adıydı, sonra dəyişdi. İndi kanalımıza baxa bilərsiniz. Doktor Nurlan. Bugün sizə bilirsiniz Minecraft'da yeniliklər olmuşdu. Nick dəyişdirmək artıq olur. Sizə bugün onu göstərəcəm. Əvvəlcə browseri seçirik. Məsəl üçün mən Opera ilə girəcəm. Yəni Minecraft'da nickiniz varsa onu dəyişdirə bilmirsiniz. Onu dəyişdirmək artıq çox asan olur. Bir dəqiqə çox üzr istəyirəm. Minecraft net. Sözü düzsəm. İndi burada login olur. Yəni premiumlarda olur ad dəyişdirmək. Mən o zaman bu açıqdır. Tez belə eləyim. Buradan profilə girirsiniz. Burada ən birinci change your details. Yəni sənin detallarını dəyişdir. Go to your Mojang account setting page basırsınız. İndi ora geçeyim. Aha. Ay, login. Login geldi. Orada həmişə bunu basıram, açıq olmur. Məndə əvvəl başqa cür idi. Bir dənə göstərim yenə də. Change edirsiniz belə. Ya mən dəyişdirmişəm. Bir də başlayalım. Doktorunlan o change'i basırsınız. Oraya yeni adınızı yazırsınız. Doktorunlan sonra isə change'e basırsınız. Yaddaşda kalır. Yəni mən artık 30 gün ərzində dəyişdirə bilmərəm. Bu arada bu scrolls oyunda bunu hiç oynamamışam ama gəlibdi. Ancaq bunu gözləm dedim. Kanalda abunə olsa vallahi gələsə sevinərəm. Sağ olun, salamat qalın. Bu arada kanalın adı dəyişdi. Doktor Nurlan.